Qarabağımıza gedən yola. Biz artıq dekabrın sonundan günü bugünə kimi hesablasaq 130 gündür ki, Şuşa-Xankəndi yolunda ekoaksiyacıların tələbləri qüvvədə qalmaqda davam edir. Onlar özü etiraz aksiyalarını, səslərini ucaldırlar. İndi məhz bugün 20 aprel tarixində də orada atmosfer nə cürdür, nə cür hava hökm sürür? Bağlanaq Elnur Tofiqə, əməkdaşımıza. Elnur, sabahınız xeyir olsun. Salam, sabahınız xeyir olsun Tofiq, sabahınız xeyir Nəzrin, sizi tamaşaçılarımızı salamlayıram. Bu günləri aprel ayının 20-si, aksiyaların isə 130-cu günüdür. Tam 130 gün öncə Azərbaycanın suveren ərazilərində törədilən ekoloji cinayətlərin dayandırılması uğrunda başlayan mücadilə bugün də davam edir. 130 gündür Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsində dəyişməyən mənzərə var. Bugün də iştirakçılar ənənəvi olaraq dövlət himnimizi oxumaqla günə başladılar və yolun hər iki istiqamətində yenə şuarları eşidirik. Haqlı tələblər rəli sürülür və fərqli dillərdə iştirakçılar şuarlar səsləndirib dünyaya, bəşəriyyətə müraciət edirlər və fərqli dillərdə pankartlar qaldırırlar və tələb edirlər ki, Azərbaycan ərazilərində olan təbii sərvətlərin qanunsuz istismarı dayandırılsın. Baxmayaraq ki, tələblər hələ də yerinə yetirilməyib, iştirakçılar elə ilk gündə olduğu kimi yüksək əhval ruhiyyə ilə öz dinç mübarizə və mücadilələrini davam etdirirlər. Onu da bildirim ki, aksiya dinç xarakter daşıyır və yol humanitar məqsədlər üçün açıq saxlanılıb və ötən gün aksiyanın belə deyək, rekord sayda, yəni aksiyalar başlayan gündən bugünə rekord sayda avtomobilin keçidini qeyd aldıq. Ümumilikdə 130 avtomobil ərazidən fərqli istiqamətlərə hərəkət etdi. Onlardan 25-i demək Beynəlxalq Qızılxaç Komitəsinə aid avtomobillər oldu ki, hər iki istiqamətə hərəkət edərkən hər zaman olduğu kimi yenə ərazilərimizdə yaşayan erməni əsilli vətəndaşların həmin avtomobillərin içərisində olduğunu şahidi olduq. Digər 105 avtomobil isə ərazimizə müvəqqəti dayanan Rusiya sülh məramlı kontingentinə aid təminat təchizatları oldu. Bu bir daha aksiyanın dinç xarakter daşımasından və yolun humanitar məqsədli keçidlər üçün açıq olmasının sübutudur. Bildirim ki, aksiyala başlayan gündən bugünə minlərlə avtomobilin ərazidən keçidi təmin olunubdur. Baxmayaraq ki, erməni tərəfi fake informasiyalar yayıb, dünya ictimaiyyətini çaşdırmağa çalışır ki, güya burada yol bağlıdır, bir blokadadan söhbət. Əslində bu belə deyil, elə hər gün canlı bağlantılarımızda buradan avtomobillərin keçidini, humanitar məqsədlər üçün yolun açıq olduğunu göstərir. Amma iştirakçılar iddialı şəkildə öz mübarizələrini davam etdirirlər və bildirirlər ki, tələblər yerinə yetirilən günə qədər bir addım da olsun geri atmayacaqlar. Və aksiya davam edir, gün yeni başlayır. Qarşıda xəbər saatlarımız var və elə biz də Azərbaycan televiziyasının çəkiliş komandası olaraq aksiyanın ilk günündən buradayıq. Burada baş verən hadisələri çalışırıq sizinlə və Azərbaycan televiziyasının tamaşaçıları ilə bölüşək. Tofiq Nəzrin, mənim çatdıracaqlarım bunlardan ibarət idi. Sözü yenidən sizə veririk. Çox sağ olun, Nur Tofiq. Uğurlar aksiya iştirakçılarına, onlara səbir, düzüm və əzim arzu edirik.